El-Kahf Mağara Suresi. Bismillahirrahmanirrahim. Merhametli ve rahimli Allah'ın adıyla. Elhamdülillahi'llezî enzele alâ abdihil kitâbe ve lem yec'al lehû ivecâ. Kitabı öz kuluna nazil eden ve onda hiçbir nöksana yol vermeyen Allah'a hamd olsun. Kayyimen liyunzire ba'sen şedîden min ledunhu ve yubeşşirel mu'minîne ellezîne ya'melûne s-sâlihâti enne lehum ecren hasenâ. Allah öz tərəfindən gələcək şiddətli bir əzabla günahkarları qorxutmaq, yaxşı işlər görən möminləri gözəl mükafata nail olacaqları ilə müjdələmək üçün bu kitabı dopdoğru şəkildə nazil etdi. Məkifinə fihi əbədə. Möminlər orada əbədi qalacaqlar. وَيُنذِرَ قَالُوا اتَّخَذَ اللَّهُ وَلَدًا. Kitabı həm də Allah özünə övlad götürmüşdür deyənləri qorxutmaq üçün nazil etdi. مَا لَهُ بِهِ مِنْ عِلْمٍ وَلَا لِآبَائِهِمْ كَبُرَتْ كَلِمَةً تَخْرُجُ مِنْ أَفْوَاهِهِمْ اِنْ يَقُولُونَ اِلَّا كَذِبًا. Bu haqda nə onların, nə də atalarının heç bir biliyi yoxdur. Ağızlarından çıxan söz necə də ağırdır. Onlar yalandan başqa bir şey danışmırlar. فَلَعَلَّكَ بَاخِعٌ نَفْسَكَ عَلَى آثَارِهِمْ اِلَّمْ يُؤْمِنُوا بِهَذَا الْحَدِيثِ أَسَفًا. Onlar bu kitaba inanmırlar diye arkalarınca kederlenip özünü helak mı edeceksen? اِنَّا جَعَلْنَا مَا عَلَى الْأَرْضِ زِينَةً لَهَا لِنَبْلُوَهُمْ اَيُّهُمْ اَحْسَنُ عَمَلًا. Biz yeryüzünde olan bütün şeyleri ona bəzək etdik ki, insanlardan hansının əməlcə daha gözəl olduğunu sınaqdan keçirək. Biz yeryüzünde olan her şeyi lazım gələrsə məhv edib qupquru bir torpağa döndərərik. أَمْ حَسِبْتَ أَنَّ أَصْحَابَ الْكَهْفِ وَالرَّقِيمِ كَانُوا مِنْ آيَاتِنَا عَجَبًا. Yoxsa sən mağara və rəqim əhlinin möcüzələrimizdən ən qəribəsi olduğunu mu güman edirsən? إِذْ أَوَى الْفِتْيَةُ إِلَى الْكَهْفِ فَقَالُوا رَبَّنَا آتِنَا مِنْ لَدُنْكَ رَحْمَةً وَهَيِّئْ لَنَا مِنْ أَمْرِنَا رَشَدًا. Bir zaman gənclər mağaraya sığınıb, ey Rəbbimiz, bizə öz tərəfindən mərhəmət bəxş et və işimizdə bizə düz yol göstər demişdilər. فَضَرَبْنَا عَلَى آذَانِهِمْ فِي الْكَهْفِ سِنِينَ عَدَدًا. Biz mağarada onların qulaqlarını illərlə qapalı saxladıq. Onları yuxuya verdik. Thumma ba'athnahum lin'lama ayyul hizbayni ahsa lima labithu amada. Sonra iki dəstədən hansının onların mağarada qaldıqları müddəti daha düzgün hesabladıqlarını bilmək üçün onları oyatdıq. Nahnu naqussu alayka nabahum bil haqq. İnnehum fityatun amanu bi rabbihim. İnnehum fityatun amanu bi rabbihim ve zidnahum huda. Biz onların əhvalatını sənə olmuş bir həqiqət kimi söyləyirik. Onlar Rəbbinə iman gətirmiş gənclər idi. Biz də onların hidayətini artırdıq.
وَرَبَطْنَا عَلَى قُلُوبِهِمْ اِذْ قَامُوا فَقَالُوا رَبُّنَا رَبُّ السَّمَاوَاتِ وَالْأَرْضِ لَنْ نَدْعُوَ مِنْ دُونِهِ إِلَٰهًا لَقَدْ قُلْنَا اِذًا شَطَطًا. Onlar kafir hükümdarın karşısında durup, Rabbimiz göylerin ve yerin Rabbidir. Biz heç vaxt ondan başqa məbuda ibadət etməyəcəyik. Əks halda olduqca böyük bir küfr danışmış olarıq deyərkən, onların qəlbinə qüvvət verdik. Həulə-i qavmun ət-təxəzü min dünihi əlihəm, ləulə yəxsun əleyhim bi sülqanin beyin, فَمَنْ أَظْلَمُ مِمَّنِ افْتَرَى عَلَى اللّٰهِ كَذِبًا. Cavanlardan biri o birilerine dedi, bizim bu halkımız Allah'tan başka məbudlar kabul etti. Bəs ne için onlar bütlere dair bir dəlil getirmediler? Allah'a karşı yalan uydurandan daha zalim kim olabilir? وَإِذِ اَعْتَذَلْتُمُوهُمْ وَمَا يَعْبُدُونَ إِلَّا اللَّهِ فَأُوْ إِلَى الْكَهْفِ يَنْشُرْ لَكُمْ رَبُّكُمْ مِنْ رَحْمَتِهِ وَيُهَيِّئْ لَكُمْ مِنْ أَمْرِكُمْ مِرْفَقًا. Madem ki siz onları ve Allah'tan sabahı ibadet ettiklerini terk ettiniz, onda mağaraya sığının ki, Rəbbiniz sizə öz mərhəmətini geniş etsin və işinizdə sizin üçün fayda hazırlasın. وَتَرَى الشَّمْسَ إِذَا طَلَعَتْ تَزَاوَرُ عَنْ كَهْفِهِمْ ذَاتَ الْيَمِينِ وَإِذَا غَرَبَتْ تَقْرِضُهُمْ ذَاتَ الشِّمَالِ وَهُمْ فِي فَجْوَةٍ مِّنْهُ ذَلِكَ مِنْ آيَاتِ اللَّهِ. Mən yəhdilləhu fəhüvəl mühtədə və mən yudlil fədən təcidələhu vəliyyən mürşidə. Orada olsaydın, günəşin doğduğu zaman onların mağarasının sağ tərəfinə yönəldiyini, battığı zaman isə onlardan uzaqlaşıb sol tərəfə addadığını, onların da mağaranın içində geniş bir yerdə yerləşdiklərini görərdim. Bu, Allahın dəlillərindəndir. Allah kimi doğru yola yönəldərsə, o doğru yoldadır. Kimi də azdırarsa, ona doğru yolu göstərən bir yaxın adam tapa bilməzsən. وَتَحْسَبُهُمْ اَيْقَابًا وَهُمْ رُقُودٌ وَنُقَلِّبُهُمْ ذَاتَ الْيَمِينِ وَذَاتَ الشِّمَالِ وَكَلْبُهُمْ بَاسِطٌ ذِرَاعَيْهِ بِالْوَصِيدِ لَوِ اطَّلَعْتَ عَلَيْهِمْ لَوَلَّيْتَ مِنْهُمْ فِرَارًا وَلَمُلِئْتَ مِنْهُمْ رُعْبًا. Onlar yatmışken sen onları oyak hesap ederdin. Biz onları sağa sola çevirirdik. Onların iti isə girəcəkdə qabaq pəncələrini uzadıb yatmışdı. Əgər sən onları görsəydin, dönüb onlardan qaçardın və dəhşət səni bürüyərdi. وَكَذَٰلِكَ بَعَثْنَاهُمْ لِيَتَسَاءَلُوا بَيْنَهُمْ قَالَ قَائِلٌ مِّنْهُمْ كَمْ لَبِثْتُمْ قالوا لبثنا يوما أو بعض يوم قالوا ربكم أعلم بما لبثتم فبعثوا أحدكم بورقكم هذه إلى المدينة فلينظر أيها أزكى طعاما فليأتكم برزق منه وليتلطف وَلَا يُشْعِرَنَّ بِكُمْ أَحَدًا. Beləcə onları oyatdıq ki, nə baş verdiyini bir-birindən soruşub öyrənsinlər. Onlardan biri, burada nə qədər qaldınız dedi. Bəziləri,
bir gün yaxud günün bir hissəsi qədər qaldıq dedilər. Digərləri də dedilər, qaldığınız müddəti Rəbbiniz daha yaxşı bilir. Birinizi bu gümüş pulunuzla şəhərə göndərin. Qoy baxsın ən təmiz yemək hansıdırsa, ondan sizə azuqə gətirsin. Amma ehtiyatlı olsun və sizin barənizdə heç kəsi duyuq salmasın. İnnəhum in yəzru aleykum yərcumukum əv yu'idukum fi millətihim və lən tuflihu izən əbədə. Çünki onlar sizi tapsalar, ya sizi daşqalaq edər, ya da öz dinlərinə döndərərlər. Onda siz heç vaxt nicat tapa bilməzsiniz. وَكَذَٰلِكَ أَعْثَرْنَا عَلَيْهِمْ لِيَعْلَمُوا أَنَّ وَعْدَ اللَّهِ حَقٌّ وَأَنَّ السَّاعَةَ لَا رَيْبَ فِيهَا اِذْ يَتَنَازَعُونَ بَيْنَهُمْ اَمْرَهُمْ فَقَالُوا بُنُوا عَلَيْهِمْ بُنْيَانًا رَبُّهُمْ أَعْلَمُ بِهِمْ قَالَ الَّذِينَ غَلَبُوا عَلَى أَمْرِهِمْ لَنَتَّخِذَنَّ عَلَيْهِمْ مَسْجِدًا. Beləcə insanları onların halından xəbərdar etdik ki, Allahın vədinin həqiqət olduğunu və o saatın gələcəyinə şübhə olmadığını bilsinlər. O zaman möminlər və kafirlər öz aralarında onların işi barəsində mübahisə edirdilər. Bəziləri onların üstündə bir bina tikin, Rəbbi onların halını daha yaxşı bilir dedilər. Mübahisədə üstün gələnlər isə onların məzarı üstündə mütləq bir məscid tikəcəyik dedilər. Səyəqulunə fələfətun rabiuhum kəlbuhum və yəqulunə xəmsətun sədisuhum kəlbuhum rəcmən bilğəyb və yəqulunə səbəətun və səminuhum kəlbuhum qur rabbi ələmü bi'iddətihim mə yələmuhum illə qalil fələ tümari fihim illə mirəən zahirə və lə təstəfti fihim minhum əhədə. Bəziləri, onlar üçdür, dördüncüsü köpəkləridir deyəcəklər. Digərləri isə, onlar beşdir, altıncısı köpəkləridir deyəcəklər. Bununla da qeyb haqqında təxmini fikir yürüdəcəklər. Bəziləri də onlar yeddidir, səkkizincisi köpəkləridir deyəcəklər. De ki, onların sayını Rəbbim daha yaxşı bilir. İnsanlardan bunu bilən çox azdır. Mağara əhli barədə açıq mübahisə et, və kitab əhlinin heç birindən onlar barədə bir şey soruşma. Və lə təqulənnə lişəyin inni fa'ilun zəlikə qədən. Heç bir şey barəsində mən onu sabah edəcəyəm demə. İllə ən yəşə Allah. وَاذْكُرْ رَبَّكَ إِذَا نَسِيتَ وَقُلْ عَسَىٰ أَنْ يَهْدِيَنِ رَبِّي لِأَقْرَبَ مِنْ هَذَا رَشَدًا. Ancaq inşallah de. Unutduğun zaman Rəbbini yada salıb, ola bilsin ki, Rəbbim məni haqqa bundan daha yaxın olan bir yola yönətsin de. وَلَبِثُوا فِي كَهْفِهِمْ ثَلَاثَ مِئَةٍ سِنِينَ وَازْدَادُوا تِسْعًا. Onlar mağarada 300 il, üstəlik 9 ildə qaldılar. قُلِ اللَّهُ أَعْلَمُ بِمَا لَبِثُوا لَهُ غَيْبُ السَّمَاوَاتِ وَالْأَرْضِ أَبْصِرْ بِهِ وَأَسْمِعْ مَا لَهُم مِّن دُونِهِ مِن وَلِيٍّ وَلَا يُشْرِكُ فِي حُكْمِهِ أَحَدًا.
De ki, onların nə qədər qaldıqlarını Allah daha yaxşı bilir. Göylərin və yerin qeybi ancaq ona məxsusdur. O necə gözəl görür, necə də yaxşı eşidir. Onların ondan başqa heç bir himayədarı yoxdur. O, öz mülkünə heç kəsi şərik etməz. وَاتْلُ مَا أُوحِيَ إِلَيْكَ مِنْ كِتَابِ رَبِّكَ لَا مُبَدِّلَ لِكَلِمَاتِهِ وَلَنْ تَجِدَ مِنْ دُونِهِ مُلْتَحَدًا Rəbbinin kitabından sənə vəhy olunanları oxu. Onun kəlmələrini heç kəs dəyişdirə bilməz. Ondan başqa heç bir sığınacaq tapa bilməzsən. وَاصْبِرْ نَفْسَكَ مَعَ الَّذِينَ يَدْعُونَ رَبَّهُمْ بِالْغَدَاةِ وَالْعَشِيِّ يُرِيدُونَ وَجْهَهُ وَلَا تَعْدُ عَيْنَاكَ عَنْهُمْ تُرِيدُ زِينَةَ الْحَيَاةِ الدُّنْيَا وَلَا تُطِعْ مَنْ أَغْفَلْنَا قَلْبَهُ عَنْ ذِكْرِنَا وَاتَّبَعَ هَوَاهُ وَكَانَ أَمْرُهُ فُرُطًا Səhər və axşam çağı Rəbbinin üzünü diləyərək ona dua edənlərlə birlikdə özünü səbirli apar. Dünyanın bərbəzəyini istəyərək nəzərlərini yoxsullardan çevirmə. Qəlbini bizi anmaqdan xəbərsiz etdiyimiz nəfsinin istəklərinə uyan və işləri səmərəsiz olan bir kimsəyə itayət etmə. وَقُلِ الْحَقُّ مِنْ رَبِّكُمْ فَمَنْ شَاءَ فَلْيُؤْمِنْ وَمَنْ شَاءَ فَلْيَكْفُرْ إِنَّا أَعْتَدْنَا لِلظَّالِمِينَ نَارًا أَحَاطَ بِهِمْ سُرَادِقُهَا وَإِنْ يَسْتَغِيثُوا يُغَاثُوا بِمَاءٍ كَالْمُهْلِ يَشْوِي الْوُجُوهَ De ki, haqq Rəbbiniz tərəfindəndir. Kim istəyir inansın, kim də istəyir inanmasın. Biz zalimlar üçün elə bir od hazırlamışıq ki, onun divarları onları əhatə edəcəkdir. Onlar kömək dilədikdə, əridilmiş metal kimi üzlərini qovuran bir su ilə kömək ediləcəkdir. Nə pis içkidir, nə pis məskəndir. İnnəl-ləzîne əmənu və aminus-salihəti inna la nudiyu əcrə mən əhsən əmələ. İman gətirib yaxşı əməllər edənlərə gəlincə, Biz yaxşı işlər görənlərin mükafatını puç etmərik. Ulaika lahum cennatu adnin tajri min tahtihimul anhar yuhalluna fiha min asawir min dhahab wa yalbasuna thiyaban khudran min sundusin wa istabraq وَيَلْبَسُونَ ثِيَابًا خُضْرًا مِنْ سُنْدُسٍ وَإِسْتَبْرَقٍ مُتَّكِئِينَ فِيهَا عَلَى الْأَرَائِكِ نِعْمَ الثَّوَابُ وَحَسُنَتْ مُرْتَفَقًا Məhz onlar üçün ağacları altından çaylar axan ədm bağları hazırlanmışdır. Onlar orada qızıl bilərziklərlə bəzədiləcək, taftadan və atlasdan yaşıl paltarlar giyəcək və orada taxtların üstündə dirsəklənəcəklər. Nə gözəl mükafat, necə də gözəl məskəndir. وَاضْرِبْ لَهُمْ مَثَلَ الرَّجُلَيْنِ جَعَلْنَا لِأَحَدِهِمَا جَنَّتَيْنِ مِنْ أَعْنَابٍ وَحَفَفْنَاهُمَا بِنَخْلٍ وَجَعَلْنَا بَيْنَهُمَا زَرْعًا
Onlara iki kişinin əhvalatını misal çək. Bunların birinə iki üzüm bağı verib, onları xurmalıqlarla əhatə etdik və aralarında əkin saldıq. İltəl cənnətəyni ətəs əkuləhə və ləm təzlim minhu şeyhə və fəccərna xilələhumə nəhəra. Hər iki bağ öz barını verdi və bu bardan heç bir şey əskilmədi. Biz də onların arasından bir çay axıtdıq. وَكَانَ لَهُ ثَمَرٌ فَقَالَ لِصَاحِبِهِ وَهُوَ يُحَاوِرُهُ أَنَا أَكْثَرُ مِنْكَ مَالًا وَأَعَزُّ نَفَرًا. Onun başqa sərvəti də var idi. O, öz mömin yoldaşı ilə söhbət edərkən ona, mən sərvətcə səndən daha zəngin və adamlarıma görə səndən daha qüvvətliyəm, dedi. Və dəxalə cənnətəhu və huvə zalimun li nəfsih, qalə mə əzunnu ən təbidə həzihi əbədə. O, özünə zülm edərək, bağına daxil olub dedi. Bunun nə vaxtsa yox ola biləcəyini düşünmürəm. Və mə əzunnu səətə qaimən və lə irudittu ilə rabbi ləzidənnə xayran minhə munqaləbən. O saatin gələcəyini də zənn etmirəm. Rəbbimin yanına qaytarılmalı olsam, sözsüz ki, bundan daha firavan bir həyat qismətim olacaq. Qalə ləhu sahibuhu və huvə yuhaviruh, əkəfərsə billəzi xaləqəkə min turabin, thümmə min nutfətin, thümmə səvvəkə rəculə. Onunla söhbət edən yoldaşı isə dedi, səni torpaqdan, sonra nütfədən yaratmış, daha sonra səni kişi qiyafəsinə salmış Rəbbinə küfür mü edirsən? Ləkinnə huvə Allahu Rabbi və lə uşriku bi Rabbi əhədə. Lakin Allah mənim Rəbbimdir və mən heç kəsi Rəbbimə şərik qoşmaram. Vələulə izdə xəlsə cənnətəkə qultə mə şəəə Allah lə quvvətə illə billəm. İn tərəni ənə qəllə minkə mələn və vələdə. Bağına girdiyin zaman, maşallah, qüvvət yalnız Allaha məxsustur deməli deyildinmi? Əgər var dövlətcə və övladca məni özündən kasıb sayırsansa, fəəsə Rabbi ən yüqtiyəni xayran min cənnətik və ürsilə aleyhə xüsbənən minəs səmai fətusbihə sa'idən zələqa. Ola bilsin ki, Rəbbim mənə sənin bağından daha yaxşısını versin. Sənin bağına isə göydən bir bəla göndərsin və o hamar bir yerə dönsün. Əv yusbihə məunə qavran fələn təstətiyə ləhu qaləbə. Yaxud suyu çəkilib getsin və bir də onu axtarıb tapa bilməyəsən. وَأُحِيطَ بِثَمَرِهِ فَأَصْبَحَ يُقَلِّبُ كَفَّيْهِ عَلَى مَا أَنْفَقَ فِيهَا وَهِيَ خَاوِيَةٌ عَلَى عُرُوشِهَا وَيَقُولُ يَا لَيْتَنِي لَمْ أُشْرِكْ بِرَبِّي أَحَدًا. Beləcə onun bağının məhsulu bir anda məhv edildi. O bağını belə görüb ora qoyduğu xərcə görə peşmançılıq çəkməyə və əllərini bir-birinə vurmağa başladı. Bağın talvarları belə darmadağın olub yerə yıxılmışdı. O dedi, kaş Rəbbimə heç kəsi şərik qoşmayaydım. Və ləm təkun ləhu fiyyətun yansurunəhu min dunilləh və mə kənəm
muntasiran. Allah'tan başka ona yardım edə biləcək dostlar yox idi və o da öz-özünə kömək edə bilməzdi. Hunalikal walayatu lillahil haqq huwa khayrun tawaban wa khayrun uqban. Belə hallarda kömək etmək ancaq haqq olan Allaha məxsusdur. Ən yaxşı mükafat verən və ən gözəl aqibət nəsib edən odur. Qadrib ləhum məsələl həyatiz dünya kəmə in ənzəlləhu minəs səmai fəxtələtə bihi nəbətul ərd فَأَصْبَحَ هَشِيمًا تَذْرُوهُ الرِّيَاحُ وَكَانَ اللَّهُ عَلَى كُلِّ شَيْءٍ مُقْتَدِرًا. Onlara dünya həyatını misal çək. Bu dünya həyatı göydən göndərdiyimiz yağışa oxşar. Yerdəki bitkilər onunla qarışıb yetişər, sonra isə küləyin soğurub apardığı quru çör-çöpə dönər. Allah hər şeyə qadirdir. El-mâlu vel-benûn zînetul hayâtiz dünyâ vel-bâqiyâtus sâlihâtu khayrun 'inde rabbike sevâben ve khayrun emelâ. Var dövlət və övladlar dünya həyatının bərbəzəyidir. Əbədi qalan yaxşı əməllər isə Rəbbinin yanında savab və ümid baxımından daha əfsəldir. Və yəvmə nusəyyirul cibələ və təvəl ərdə bərizə və həşərnəhum fələm nüqadir minhum əhədə. O gün biz dağları hərəkətə gətirəcəyik. O vaxt yerin dümdüz olduğunu görəcəksən. Biz hamını bir yerə toplayacaq, onlardan heç birini kənara buraxmayacaq. وَعُرِضُوا عَلَى رَبِّكَ صَفًّا لَّقَدْ جِئْتُمُونَا كَمَا خَلَقْنَاكُمْ أَوَّلَ مَرَّةٍ بَلْ زَعَمْتُمْ أَلَّن نَّجْعَلَ لَكُم مَّوْعِدًا. Onlar Rəbbinin huzurunda səf-səf duracaqlar. Biz deyəcəyik: "Huzurumuza sizi ilk dəfə yaratdığımız kimi gəldiniz." Amma siz elə güman edirdiniz ki, biz sizə müəyyən bir vaxt təyin etməyəcəyik. وَوُضِعَ الْكِتَابُ فَتَرَى الْمُجْرِمِينَ مُشْفِقِينَ مِمَّا فِيهِ وَيَقُولُونَ يَا وَيْلَتَنَا مَا لِهَذَا الْكِتَابِ لَا يُغَادِرُ صَغِيرَةً وَلَا كَبِيرَةً إِلَّا أَحْصَاهَا وَوَجَدُوا مَا عَمِلُوا حَاضِرًا وَلَا يَظْلِمُ رَبُّكَ أَحَدًا. Hər kəsin kitabı qarşısına qoyulacaq və sən günahkarların orada yazılmış olanlardan qorxduqlarını görəcəksən. Onlar deyəcəklər: "Vay halımıza! Bu necə bir kitab imiş? O nə bir kiçik, nə də bir böyük günahı buraxmadan hamısını sayıb yazmışdır." Onlar etdikləri əməlləri öz qarşılarında görəcəklər. Rəbbin heç kəsə haqsızlıq etməz. وَإِذْ قُلْنَا لِلْمَلَائِكَةِ اسْجُدُوا لِآدَمَ فَسَجَدُوا إِلَّا إِبْلِيسَ كَانَ مِنَ الْجِنِّ فَفَسَقَ عَنْ أَمْرِ رَبِّهِ أَفَتَتَّخِذُونَهُ وَذُرِّيَّتَهُ أَوْلِيَاءَ مِنْ دُونِي وَهُمْ لَكُمْ عَدُوٌّ بِئْسَ لِلظَّالِمِينَ بَدَلًا. Bir zaman biz mələklərə Adəmə səcdə edin demişdik. İblisdən başqa hamısı səcdə etdi. İblis cinlərdən idi. O, Rəbbinin əmrinə boyun əymədi. Onlar sizin düşməniniz olduğu halda, siz məni qoyub, onu və onun nəslini özünüzə
dost mu tutursuz? Zalimlar üçün bu necə də yarıtmaz mübadilədir. Mə əşhədtuhum xalqəs səməvəti vəl-ərdi və lə xalqən füsihim və mə kuntum ittəxidəl-mudillinə abudə. Mən onları nə göylərin və yerin yaradılışına, nə də özlərinin yaradılışına şahid etmədim. Mən başqalarını yoldan çıxaranları özümə köməkçi tutmuram. وَيَوْمَ يَقُولُ نَادُوا شُرَكَائِيَ الَّذِينَ زَعَمْتُمْ فَدَعَوْهُمْ فَلَمْ يَسْتَجِيبُوا لَهُمْ وَجَعَلْنَا بَيْنَهُم مَّوْبِقًا. O gün Allah müşriklərə iddia etdiyiniz şəriklərimi çağırın deyəcək. Müşriklər onları çağıracaq, lakin onlar cavab verməyəcəklər. Biz müşriklərlə bütlərin arasına həlak edici bir yarğan salarıq. Vəra'l mücrimun nar fəzannu ennəhum muvaqi'unha. Vəra'l mücrimun nar fəzannu ennəhum muvaqi'unha. وَلَمْ يَجِدُوا عَنْهَا مَصْرِفًا. Günahkarlar ateşi görən kimi oraya düşəcəklərini yəqin edəcək və oradan qaçmağa bir yer tapa bilməyəcəklər. وَلَقَدْ صَرَّفْنَا فِي هَذَا الْقُرْآنِ لِلنَّاسِ مِنْ كُلِّ مَثَلٍ وَكَانَ الْإِنْسَانُ أَكْثَرَ شَيْءٍ جَدَلًا. Biz bu Quranda insanlar üçün hər cür məsəli ətraflı izah etdik. İnsan isə ən çox mübahisə edəndir. وَمَا مَنَعَ النَّاسَ أَن يُؤْمِنُوا إِذْ جَاءَهُمُ الْهُدَى وَيَسْتَغْفِرُوا رَبَّهُمْ إِلَّا أَن تَأْتِيَهُمْ سُنَّةُ الْأَوَّلِينَ أَوْ يَأْتِيَهُمُ الْعَذَابُ قُبُلًا. İnsanlara doğru yol göstəricisi gəldiyi zaman onların iman gətirmələrinə və Rəbbindən bağışlanma diləmələrinə səbəb yalnız əvvəlkilərin başına gələnlərin onların da başına gəlməsini yaxud da gözləri görə-görə əzabın gəlib onlara yetişməsini gözləmələri mane oldu. وَمَا نُرْسِلُ الْمُرْسَلِينَ إِلَّا مُبَشِّرِينَ وَمُنْذِرِينَ وَمَا نُرْسِلُ الْمُرْسَلِينَ إِلَّا مُبَشِّرِينَ وَمُنْذِرِينَ وَيُجَادِلُ الَّذِينَ كَفَرُوا بِالْبَاطِلِ لِيُدْحِضُوا بِهِ الْحَقَّ وَاتَّخَذُوا آيَاتِي وَمَا أُنذِرُوا هُزُوًا. Biz elçiləri yalnız müjdə verənlər və xəbərdarlıq edənlər kimi göndəririk. Kafirlər isə batil dəlilləri ilə haqqı aradan qaldırmaq üçün mübahisə edirlər. Onlar mənim ayələrimə və xəbərdar olunduqları şeylərə istihza edirlər. وَمَنْ أَظْلَمُ مِمَّنْ ذُكِّرَ بِآيَاتِ رَبِّهِ فَأَعْرَضَ عَنْهَا وَنَسِيَ مَا قَدَّمَتْ يَدَاهُ إِنَّا جَعَلْنَا عَلَى قُلُوبِهِمْ أَكِنَّةً أَن يَفْقَهُوهُ وَفِي آذَانِهِمْ وَقْرًا وَإِن تَدْعُوهُمْ إِلَى الْهُدَى فَلَن يَهْتَدُوا إِذًا أَبَدًا. Rəbbinin ayələri yadına salınarkən onlardan üz döndərən, əvvəlcə öz əlləri ilə etdikləri günahlarını unudan adamdan daha zalım kim ola bilər? Qur'anı anlamasınlar deyə biz onların qəlbinə örtüklər çəkdik, qulaqlarına da tıxac vurduq. Sən onları doğru yola çağırsan da, onlar heç vaxt doğru yola gəlməzlər.
وَرَبُّكَ الْغَفُورُ ذُو الرَّحْمَةِ لَوْ يُؤَاخِذُهُم بِمَا كَسَبُوا لَعَجَّلَ لَهُمُ الْعَذَابَ بَل لَّهُم مَّوْعِدٌ لَّن يَجِدُوا مِن دُونِهِ مَوْئِلًا. Rəbbim bağışlayandır, mərhəmət sahibidir. Əgər Allah onları qazandıqları günahlara görə cəzalandırsaydı, onların əzabını tezləşdirərdi. Lakin onların öz vaxtı vardır. Əzab gələcəyi vaxt onlar heç bir sığınacaq tapa bilməyəcəklər. وَتِلْكَ الْقُرَىٰ أَهْلَكْنَاهُمْ لَمَّا ظَلَمُوا وَجَعَلْنَا لِمَهْلِكِهِمْ مَوْعِدًا. Budur haqsızlıq etdikləri zaman məhv etdiyimiz məmləkətlər. Biz onları məhv etmək üçün vaxt müəyyən etmişdik. وَإِذْ قَالَ مُوسَى لِفَتَاهُ لَا أَبْرَحُ حَتَّى أَبْلُغَ مَجْمَعَ الْبَحْرَيْنِ اَوْ أَمْضِيَ حُقُبًا. Bir zaman Musa öz xidmətçisinə belə demişdi: Mən iki dənizin qovuşduğu yerə çatana qədər, yaxud uzun illər sərf edənə qədər səfərimə davam edəcəyəm. Fələmmə bələvə məcmə bəynihimə nəfiyə xutəhumə fəttəxədə səbiləhu fil bəhri sərəbə. Hər ikisi o dənizlərin qovuşduğu yerə gəlib çatdıqda, özləri ilə götürdükləri balığı unutdular. Balıq isə dənizdə suyun altı ilə yol alıb getdi. Fələmmə cavəzə qaləni fətəhu ətinə qədəənə ləqəd ləqina min səfərinə həzə nəsədə. Onlar dənizlərin qovuşduğu yerdən çıxıb getdikdə, Musa öz xidmətçisinə, nahar yeməyimizi gətir, biz bu səfərimizdə lap əldən düşdük, dedi. قال أرأيت إذ أوينا إلى الصخرة فإني نسيت الحوت وما أنسانيه إلا الشيطان أن أذكره واتخذ سبيله في البحر عجبا. Xidmətçi dedi: Qayanın yanında gizləndiyimiz vaxt yadına gəlirmi? O zaman mən balığı unutdum. Doğrusu onu xatırlamağı mənə yalnız şeytan unutturdu. Balıq dirilib qəribə bir şəkildə dənizdə yol tutub getmişdir. Qalə zəlikə mə künnə nəbiği fərtəddə alə əfərimə qasasa. Musa, elə istədiyimiz də bu idi, dedi. Sonra onlar öz ləpirlərinin izinə düşüb geri qayıtdılar. فَوَجَدَا عَبْدًا مِّنْ عِبَادِنَا آتَيْنَاهُ رَحْمَةً مِّنْ عِنْدِنَا وَعَلَّمْنَاهُ مِنْ لَدُنَّا عِلْمًا. Onlar orada öz tərəfimizdən mərhəmət bəxş etdiyimiz və elm öyrətdiyimiz qullarımızdan birinə rast gəldilər. قَالَ لَهُ مُوسَىٰ هَلْ أَتَّبِعُكَ عَلَىٰ أَنْ تُعَلِّمَنِ مِمَّا عُلِّمْتَ رُشْدًا. Musa ona dedi: Sənə öyrədilmiş doğru yolu göstərən elmdən mənə öyrətmək şərtilə sənin arxanca gələ bilərəmmi? قَالَ إِنَّكَ لَنْ تَسْتَطِيعَ مَعِيَ صَبَرًا. Xızır dedi: Doğrusu, sən mənim yanımda səbr edə bilməzsən. وَكَيْفَ تَصْبِرُ عَلَى مَا لَمْ تُحِطْ بِهِ خُبَرًا. Axı sən səbəbini bilmədiyin bir şeyə necə səbr edə bilərsən? قَالَ سَتَجِدُنِي إِنْشَاءَ اللَّهُ صَابِرًا وَلَا أَعْصِي لَكَ أَمْرًا. Musa dedi: İnşallah səbirli olduğumu görəcəksən. Sənin heç bir əmrindən çıxmayacağam.
قَالَ فَإِنِ اتَّبَعْتَنِي فَلَا تَسْأَلْنِي عَنْ شَيْءٍ حَتَّى أُحْدِثَ لَكَ مِنْهُ ذِكْرًا Xızır dedi, Əgər mənə tabe olacaqsansa, özüm sənə bir xəbər bildirməyincə, məndən heç bir şey haqqında soruşma. فَانْطَلَقَا حَتَّى إِذَا رَكِبَا فِي السَّفِينَةِ خَرَقَهَا قَالَ أَخَرَقْتَهَا لِتُغْرِقَ أَهْلَهَا لَقَدْ جِئْتَ شَيْئًا اِمْرًا Sonra hər ikisi yola düzəlib getdilər. Nəhayət gəlib gəmiyə mindikləri zaman Xızır onu deşdi. Musa dedi, Sən gəmidə olanları suya qərq etmək üçünmü onu deşdin? Doğrusu, günahı böyük olan bir iş gördün. Qala ələm əqul innəkə lən təstatiyyə məiyyə sabara. Xızır dedi, Mən demədim mi ki, sən mənim yanımda səbr edə bilməzsən? Qala lə tuəxizni bimə nəsit. وَلَا تُرْهِقْنِي مِنْ أَمْرِي عُسْرًا Musa dedi, Unutduğum bir şeydən ötürü məni qınama və öz işimdə məni çətinliyə salma. فَانْطَلَقَا حَتَّى اِذَا لَقِيَا غُلَامًا فَقَتَلَهُ قَالَ أَقَتَلْتَ نَفْسًا زَكِيَّةً بِغَيْرِ نَفْسٍ Ləqəd jittə şeyən nüqran. Yenə yola düzəldilər. Nəhayət bir oğlan uşağı ilə rastlaşdıqda, Xızır onu öldürdü. Musa dedi, Heç kəsi öldürməyən günahsız bir cana mı qəst etdin? Doğrusu, çox pis bir iş tutdun. قال ألم أقل لك إنك لا تستطيع معي صبرا Xızır dedi Sənə demədim mi ki mənim yanımda səbr edə bilməzsən قال إن سألتك عن شيء بعدها فلا تصاحبني قد بلغت من لدني عذرا Musa dedi Əgər bundan sonra səndən bir şey barəsində soruşsam, daha mənə yoldaş olma. Sən artıq mənim diləyəcəyim sonuncu üzrxahlığa çatdın. Qalqa hatta iza ataya illa qaryatin istata'ama ahlaha fa'abaw an yudayyifuhuma. فَوَجَدَا فِيهَا جِدَارًا يُرِيدُ أَنْ يَنْقَضَّ فَأَقَامَهُ قَالَ لَوْ شِئْتَ لَاتَّخَذْتَ عَلَيْهِ أَجْرًا Yenə yola düzəldilər. Nəhayət bir kənd əhlinin yanına gəlib, cəmaatdan yeməyə bir şey istədilər. Cəmaat onları yeməyə qonaq etmək istəmədi. Onlar orada dağılmaq istəyən bir divar gördülər. Xızır onu düzəltdi. Musa dedi, Əgər istəsəydin, bunun müqabilində zəhmət haqqı alardın. Qalə hədə firaku bəyni və bəynik, səurəddiukə bitəuvini mə ləm təstatı aleyhi sadara. Xızır dedi, Bu, mənimlə sənin aranda ayrılıqdır. Səbr edə bilmədiyin şeylərin yozumunu sənə xəbər verəcəyəm. Əmməs səfinətü fəkənət liməsəkinə yəmələunə fil bəhri fəərəttü ən əibəhə və kənə vəraəm məlikun yəxudu kullə səfinətin vəfbə Gəmiyə gəlincə o, dənizdə çalışan kasıb adamlara məxsus idi. Mənim onu körləməğimin səbəbi onların önündə hər bir yararlı gəmini zorla ələ keçirən hökmdarın olması idi. O əmməl ulam fəkana bəvahu müminin və xəşina an yurhiqahuma qughyanan və kufran Oğlan uşağına gəldikdə
onun ata-anası mömin idilər. Biz uşağın böyüyəndə onları azğınlığa və küfrə sürükləməsindən qorxduq. فَأَرَدْنَا أَنْ يُبْدِلَهُمَا رَبُّهُمَا خَيْرًا مِنْهُ زَكَاتًا وَأَقْرَبَ رُحْمًا Biz istədik ki, onların Rəbbi onun əvəzində onlara ondan daha təmiz və daha mərhəmətli olan başqa bir övlad versin. وَأَمَّا الْجِدَارُ فَكَانَ لِغُلَامَيْنِ يَتِيمَيْنِ فِي الْمَدِينَةِ وَكَانَ تَحْتَهُ كَنْزٌ لَّهُمَا وَكَانَ أَبُوهُمَا صَالِحًا فَأَرَادَ رَبُّكَ أَن يَبْلُغَا أَشُدَّهُمَا وَيَسْتَخْرِجَا كَنْزَهُمَا رَحْمَةً مِّن رَّبِّكَ وَمَا فَعَلْتُهُ عَن أَمْرِي ذَٰلِكَ تَأْوِيلُ مَا لَمْ تَسْطِع عَّلَيْهِ صَبْرًا Divara gəldikdə isə, o, şəhərdəki iki yetim oğlanın idi. Altında onlara məxsus bir xəzinə vardı. Onların atası əməli salih adam olmuşdur. Rəbbin onların həddi buluğa çatmalarını və Rəbbindən bir mərhəmət olaraq öz xəzinələrini tapıb çıxartmalarını istədi. Mən bunları öz ixtiyarımla etmirdim. Sənin səbr edə bilmədiyin şeylərin yozumu budur. وَيَسْأَلُونَكَ عَنْ ذِي الْقَرْنَيْنِ قُلْ سَأَتْلُو عَلَيْكُمْ مِنْهُ ذِكْرًا Səndən Zülqərneyn barəsində soruşurlar. De ki, onun barəsində sizə bir əhvalat danışacağım. اِنَّا مَكَّنَّا لَهُ فِي الْأَرْضِ وَآتَيْنَاهُ مِنْ كُلِّ شَيْءٍ سَبَبًا Həqiqətən biz ona yeryüzündə hökmranlıq verdik və hər şeyin yolunu ona öyrətdik. فَأَتْبَعَ سَبَبًا O, yeryüzündə gəzib dolaşmaq üçün səfərə çıxdı. حَتَّى إِذَا بَلَغَ مَغْرِبَ الشَّمْسِ وَجَدَهَا تَغْرُبُ فِي عَيْنٍ حَمِئَةٍ وَوَجَدَ عِنْدَهَا قَوْمًا قُلْنَا يَا ذَا الْقَرْنَيْنِ إِمَّا أَنْ تُعَذِّبَ وَإِمَّا أَنْ تَتَّخِذَ فِيهِمْ حُسْنًا Nəhayət günəşin batdığı yerə gəlib çatdıqda, onu qara palçıqlı bir çeşmədə batan gördü. Zülqərneyn onun yanında bir tayfiyə rast gəldi. Biz buyurdu, Ey Zülqərneyn! Sən ya onları cəzalandırmalı, ya da onlarla yaxşı rəftar etməlisən. Qalə əmmə mən zələmə fəsəvfə nuəzzibuhu, thumma yuraddu ilə rabbihi fəyuəzzibuhu azəbən nukra. O dedi, haqsızlıq edəni cəzalandıracaq, sonra o Rəbbinə qaytarılacaqdır. O da ona ağır bir əzab verəcəkdir. İman gətirib yaxşı iş görən kimsəyə isə ən gözəl mükafat veriləcəkdir. Biz ona əmrimizdən asan olanı buyuracaq. Sonra o yoluna davam etdi. Hatta iza balagha matla'a ash-shams wajadaha taqlu ala qawmin lam naj'al lahum min duniha sitra. Nihayet günəşin doğduğu yerə çatdıqda onu elə bir qövm üzərində doğan gördü ki Onlar üçün günəşə qarşı heç bir örtük yaratmamışdır. Kəzəlikə və qəd əxatna bimə lədəyhi xudra. Bax belə, biz onun başına gələnlərin hamısından xəbərdarıq. Sümmə əsbə səbəbə.
Sonra o yenə yoluna davam etdi. Hatta ida balagha bayna as-saddayn wajada min dunihima qauman la yakaduna yafqahuna qawla. Nəhayət iki dağ arasına gəlib çatdıqda onların ön tərəfində az qala söz anlamayan bir tayfiyə rast gəldi. Qalu ya zal qarnayn inna ya'juc wa ma'juc mufsidun fil-ard fahal naj'alu laka kharjan ala an taj'al baynana wa baynahum sadda. Onlar dedilər: Ey Zülqərneyn, Yəcuc və Məcuc tayfaları yer üzündə fitnə fəsad törədirlər. Bəlkə biz sənə xərac verək, sən də bizimlə onlar arasında bir sədd düzəldəsən. Qalə mə məkkənni fi rabbi xayr, fə əinuni bi quvvətin əcəl beynəkum və beynəhum rədmə. O dedi: Rəbbimin mənə əta etdiyi mülk daha yaxşıdır. Gəlin öz qüvvənizlə mənə kömək edin. Mən də sizinlə onlar arasında möhkəm bir sədd çəkim. Ətuni zubaral hadid, həttə idə səvə beynə sədəfəyn qalən fuxu. Hatta iza ja'alahu naran qala atuni ufriz alayhi qitra. Mənə dəmir parçaları gətirin. Nəhayət dağın iki yamacı arasını dəmir parçaları ilə doldurduqda körüklüyün dedi. Dəmir közərən kimi gətirin mənə onun üstünə ərimiş mis töküm dedi. فَمَا اسْتَطَاعُوا أَنْ يَظْهَرُوهُ وَمَا اسْتَطَاعُوا لَهُ نَقْبًا. Yəcuc və Məcuc tayfaları nə səddin üstünə çıxa bildilər, nə də onu dəlib keçə bildilər. قَالَ هَذَا رَحْمَةٌ مِنْ رَبِّي فَإِذَا جَاءَ وَعْدُ رَبِّي جَعَلَهُ دَكَّاءَ. وَكَانَ وَعْدُ رَبِّي حَقًّا. Zülqərneyn dedi: Bu, Rəbbimdən olan bir mərhəmətdir. Rəbbimin vədi gəldikdə isə onu yerlə yeksan edəcəkdir. Rəbbimin vədi həqiqətdir. وَتَرَكْنَا بَعْضَهُمْ يَوْمَئِذٍ يَمُوجُ فِي بَعْضٍ وَنُفِخَ فِي الصُّورِ فَجَمَعْنَاهُمْ جَمْعًا. O gün Yəcuc və Məcuc tayfalarını axışıb bir-birinə qarışmış halda buraxarıq. Sur üfrülən kimi məxluqatın hamısını bir yerə toplayarıq. وَعَرَضْنَا جَهَنَّمَ يَوْمَئِذٍ لِلْكَافِرِينَ عَرْضًا. O gün biz cəhənnəmi kafirlərə aşkar göstərərik. Əllezina kanat a'yunuhum fi ghita'in zikri wa kanu la yastati'un sam'a. O kəslərə ki gözlərinə məni anmamaq üçün pərdə çəkmişdilər, özləri də eşidə bilmirdilər. أَفَحَسِبَ الَّذِينَ كَفَرُوا أَنْ يَتَّخِذُوا عِبَادِي مِنْ دُونِي أَوْلِيَاءَ إِنَّا أَعْتَدْنَا جَهَنَّمَ لِلْكَافِرِينَ نُزُلًا. Olmaya kafirlər məni qoyub, qullarımı özlərinə dost tutacaqlarını güman edirdilər. Həqiqətən biz cəhənnəmi kafirlər üçün mənzil hazırlamışıq. Qul həl nunəbbiukum bil əxsərinə əmələ. De ki, sizə əməlləri baxımından ən çox ziyana uğrayanlar barəsində xəbər verimmi? Əlləzinə dəllə səyum fil həyətiz dünya və hum yəxtəbunə ənəhum yuhsinunə sunma. O kəslər haqqında ki, onların dünya həyatındakı səyləri boşa çıxmışdır. Çünki onlar
özlüyündə yaxşı işlər gördükləri gümanında idilər. Ulaikellezine keferu bi ayati rabbihim ve liqaihim fahabitat a'maluhum fela nuqimu lahum yawmal qiyamati vezna. Onlar Rəbbinin ayələrini və onunla qarşılaşacaqlarını inkar edən, buna görə də bütün əməlləri boşa çıxan kimsələrdir. Odur ki, qiyamət günü biz onlara əhəmiyyət verməyəcəyik. Zəlikə cəzəun cəhənnəm bimə kəfəruq. Bima kafaru wattakhadu ayati wa rusuli huzwa. Kafir olduqlarına, ayələrimi və elçilərimi lağlağıya qoyduqlarına görə onların cəzası cəhənnəmdir. İnnellezina amanu wa amilussalihati kanat lahum cennatul firdaus nuzula. İman gətirib xeyirxah əməllər işləyənlərin məskəni isə Firdovs bağları olacaqdır. Qalidina fiha la yughuna anha wala. Onlar orada əbədi qalacaq, oranı başqa bir yerə dəyişmək istəməyəcəklər. Qul ləu kənəl bəhru midədən ləkəliməti Rabbi lənəfidəl bəhru qablə ən tənfədə kəliməti Rabbi və ləu cihnə bimithlihi mədədə. De ki, əgər Rəbbimin sözlərini yazmaq üçün dəniz mürəkkəb olsaydı və bir o qədər də ona əlavə etsəydik belə, Rəbbimin sözləri qurtarmadan öncə dənizin suyu qurtarardı. Qul innəmə ənə bəşərun mislikum, yuha iləyyə ənnəmə iləhukum iləhun vəxid, və mən kənə yərcu liqa rabbihi fəl-yəməl amələn salihə. وَلَا يُشْرِكْ بِعِبَادَةِ رَبِّهِ أَحَدًا. De ki, mən də sizin kimi bir insanam. Mənə vəhy olunur ki, sizin məbudunuz tək olan ilahdır. Kim Rəbbi ilə qarşılaşacağına ümid bəsləyirsə, yaxşı işlər görsün. Və icra etdiyi ibadətlərində Rəbbinə heç kəsi şərik